Evdəkilərə salam, bu dəfə də sazlı sözlü Qazaq elinə salam apardı. Gəlmişik ki, Qazağa bir salam verək. Sahib İbrahimovun məlahətli səsi doğma torpağından eşidildi. Bütün Azərbaycana salam deyək. Onun ilk müəlliməsi və sinif yoldaşları ilə görüşündə yaşanan anlar. Salamu əleyküm əzizlərimiz. Sənətkarı 35 il əvvələ qaytaran məktəb xatirələri. Salam uşaqlar. Eldar Ələkbərov kədərlənsə də Bunu silərsən. Gözəl musiqilər onun da könlünü açdı. Almaz Orucova ilə Sahib İbrahimovun dueti isə hər kəsi məst elədi. Evdəkilərə salam. Şənbə 17:30-da Xəzərdə.